Uşaqların hansı formada tərbiyə olunması uzun müddət cəmiyyəti düşünməyə vadar edən problemlərdəndir. Tərbiyə mövzusunda qərb düşüncəsində olanlar fərqli düşünür, İslam dininin nümayəndələri isə tamam ayrı. Bununla bağlı filosof Ramin Musayev ilə görüşüb fikirlərini öyrəndik. Sözsüz ki, kökündən yanlış bir məsələdir, mən elə hesab edirəm. Əvvəla deyim ki, Hadişahın da öz çıxışlarında qeyd edir ki, 7 yaşa qədər uşaqları ümumiyyətlə dini mövzularda çox radikal tərbiyə eləmək lazımdır. Bu düzgün fikirdir. Ümumiyyətlə 7 yaşa qədər uşaqları aşırı tərbiyə etmək özü bir tərbiyəsizlikdir. Yəni biz uşaqlara baxıb əksinə təbiətin verdiyi ona natural deməli öz ona baxıb özümüz tərbiyə götürməliyik. Yəni 7 yaşına qədər belə deyək. Amma ona baxmayaraq uşaqların məsələn istidən, hər yer hansı bir yerdən yıxılmaqdan müəyyən ilkin tərbiyə metodlarını uşağın üstünə tətbiq eləyə bilər. Ancaq bu aşırı olmamalıdır. Məsələn, uşağı Allahla qorxutmaq, Allah sənin gözünü çıxardacaq, məsələn, Allah baba səni yandıracaq, belə eləsin. Bunlar çox kökündən yanlış məsələdir. O məsələyə qayıtmaq istəyirəm ki, 7 yaşından 14 yaşına qədər uşaqları nə dini tərbiyədə radikal, nə də ki, ateist yöndə tərbiyə eləmək çox yanlış fikirdir. Əksinə uşaqlara yumşaqcasına bəzi dini ritualları, dini mətnlərdən hekayələr, bax bu sırada eləmək lazımdır. İnsanın öz təxəyyülü, uşağın öz təxəyyülü inkişaf etsin, özü hadisələrə özü reaksiya versin və özünü düşündürməyə vadar etsin. Bu mənada uşaqları, dediyim kimi, dini ritualları radikal olaraq aşırı tərbiyə etmək 14 yaşına qədər kökündən yanlış məsələdir. Ümumiyyətlə, az yaşların neçə yaşında dini və ya ateist düşüncəyə meyl etməsini maraq yaratmaq lazımdır? Məsələn, məktəb yaşlarında mı və ya uşaq bağçasında bunu etmək lazımdır? Siz nə düşünürsünüz? Yox, uşaqlarda dini, din bilirsiniz ki, sonradan yaranan bir şeydir. Yəni, insanların yəni, milli mənsubiyyəti var, amma dini mənsubiyyət sonradan yaranan bir prosesdir. Yəni, insan istəyir buddist olsun, istəyir xristiyan olsun, istəyirsə müsəlman olsun, onun fərqi yoxdur ki, hansı dinə mənsub olsun, bunun fərqi yoxdur. Sadəcə olaraq, biz Azərbaycanda yaşadığımıza görə, İslam ölkəsi olduğuna görə, bizim ölkəsimizə İslam qaydaları müəyyən qədər, yəni, hökum sürdüyünə görə uşaqlara əlbəttə ki, valideynlər bu şeyləri aşlayır. Ancaq savadsız valideynlər, savadsız ata, savadsız ana, xüsusən də analar radikal dindarların çıxışlarına məsələn qulaq asırlar və bunu özləri üçün bir tabu görürlər. Və uşağa da bunu aşırı tərbiyə, məsələn, lap 7 yaşından uşağın başını bağlayırlar, onu deyirlər ki, sən namazı öyrənməlisən, radikal dini təriqətlərdən söhbət edir. Bu kökündən yanlış məsələdir. Uşaq sanki bir dar tunelin içinə girir, sağı solu görmür. Elə bilir ki, elə gördüyü tunelin içində. Ancaq tunelin kənarına çıxsın, görsün nə qədər alternativlər var. Ona görə uşaq üçün müəyyən azadlıqlar vermək lazımdır ki, uşaq düşünə bilsin və öz seçimini özü sərbəst eləyə bilsin. Bəs orta məktəblərdə dini təhsil verilməlidir? Ölkəmizdə din dövlətdən ayrı olduğuna görə dini təhsilin verilməsi kökündən yanlış məsələdir. Uşaqlara ancaq elm öyrətmək lazımdır. Hətta elmin dinə baxışlarını da göstərmək olar. Yəni ilahiyyat deyəndə, yəni İslam necə meydana gəlir, dinlər necə meydana gəlir. Bu haqda məlumat vermək olar. Ancaq o hansı ki təriqətlərin hansı yəni siyasi hansı ölkələrin siyasətini gətirib o kitabın içinə salmaq çox yanlış düşüncədir, olmaz. Bir neçə il öncə qərar verildi ki, təhsil müəssisələrində çadırlı, hicablı, niqabla gəlmək olmaz. Bu qərara münasibətiniz necədir? Mən də düz əlbəttə ki, hər birin kəsin vicdan azadlığı vardır, özünün hansı dinə inanıb-inanmamaq hüququ vardır və yaxud da ki, hicablı olsun, hicabsız olsun, bu biraz şəxsi məsələdir. Amma təhsilimiz, yenə də ki, yəni biz dünyəvi dövlət olduğumuza görə təhsil nazirliyinin qərarıdır. Mənə elə gəlir ki, bu düzgün qərardır ki, yəni ki, insanı elmdən ayırır da, istər-istəməz insanlarda yanlış düşüncə yararlar. Ona görə ki, təhsildən kənar insan öz şəxsi məsələsində nəsə eləyə bilər. Ancaq bu təhsil dövlət müəssisəsi olduğuna görə, dövlətin qaydalarına əməl eləmək lazımdır.